Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bakı Şəhər Məktəbə Qədər Təhsil Müəssisələri İdarəsi 2 milyonluq yenti məsələsi ilə bağlı məlumat yayıb. İdarədən verilən məlumatı sizə təqdim edirik. Son günlər bir sıra kütləvi informasiya vasitələrində uşaq bağçalarında 2 milyonluq yenti haqqında qərəzli məqalələr yer almaqdadır. Bununla əlaqədar bildirik ki, söhbət 8 ay bundan əvvəl Hesablama Palatası tərəfindən aparılmış auditin nəticələrindən gedir. Hesablama Palatasının audit hesabatında söhbət yeyintidən və ya mənimsənilən faktından deyil, görülən işlərin mal material uçotunda düzgün əks edilməməsindən gedir. Bu məsələləri 2 milyonluq yeyinti kimi təqdim etmək görünür ki, məsəl lazımdır. Akta qeyd olunan digər məsələlərlə bağlı təsdiqini tapmış bəzi məbləğlərin icraçı şirkətlər tərəfindən dövlət büdcəsinə bərpası tam təmin edilib. Bəzi mətbuat orqanlarında məlumatların yoxlanılmadan tirajlanması əvəzinə dəqiqləşdirilərək verilməsi fikrimizcə peşəkarlıq baxımından daha məqsədə uyğun olardı. Böhtan xarakterli informasiyaların yer alacağı təqdirdə müvafiq qaydada məhkəmə organlarına müraciət olunacaq. Azərbaycanın xalq artisti, tanınmış kinorejissor və ssenarist Eldar Quliyev 80 yaşında vəfat edib. Bu barədə Azərbaycan Respublikası Kinematografçılar İttifaqının mətbuat xidmətinin rəhbəri Əli Vəliyev məlumat verib. O bildirib ki, xalq artisti bugün səhər dünyasını dəyişib. Mərhumun harda dəfn olunacağı hələlik dəqiqləşməyib. Qeyd edək ki, Eldar Quliyev yanvarın 18-də 80 illik yubileyi günü infarkt keçirərək xəstəxanaya yerləşdirilmişdi. O fevralın 23-ü evə buraxılmışdı, lakin vəziyyəti ağırlaşdığına görə aprelin 9-unda yenidən xəstəxanaya yerləşdirilmişdi. Kanal 13 olaraq biz də mərhum sənətkara Allahdan rəhmət, ailəsinə isə səbir diləyirik. İşıqlı Ermənistan Partiyasının sədri Edmon Marikyan ölkənin keçmiş elitası və eks-prezident Robert Koçaryanı kənara çəkilməyə səsləyib. Axarazın məlumatına görə Marukyan hazırki hakimiyyəti milli faciə adlandırıb. Ölkəni bu fəlakətdən çıxarmaq üçün növbədən kənar seçkinin keçirilməsi lazımdır. Lakin burada müəyyən problemlər var. Hazırki hakim komandanın əsl elektoratı 10-15% seçicidir. Amma onlara həmçinin keçmiş hakimiyyətin qayıtmasını istəməyənlər də səs verəcək. Mən Robert Koçaryana təklif etmişəm ki, kənara çəkilsin və biz bu insanları Paşinyanın rəhbərliyi altında müxalifət fraksiyasına çevirək, deyə o bildirib. Türkiyə ilə uçuşlarda məhdudiyyətlər Moskva və Ankaranın iki tərəfli münasibətləri ilə bağlı deyil. Bunu Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O, bu məhdudiyyətlərin Türkiyədəki epidemioloji situasiyadan asılı olacağını bildirib. Peskov Türkiyə-Rusiya münasibətlərində heç bir soyuqlaşma dönəminin olmadığını deyib. Qeyd edək ki, bundan öncə də Peskov oxşar açıqlama vermişdi. O, 15 apreldən 1 iyuna qədər Rusiyadan Türkiyəyə uçuş qadağası tətbiqinin Zelenskinin Türkiyəyə səfəri ilə əlaqəli olmadığını bildirmişdi. Türkiyənin bayraqdar puaları sataraq Ukraynanı müharibəyə təşviq etdiyini bildirən Rusiya Xarici İşlər Naziri Sergey Lavrova Ankaradan cavab gecikməyib. Türkiyə qəzetinə danışan diplomatik qaynaqlar Rusiyada pu almaq istəyirsə, onlara da satarıq deyib. Suriya, Liviya və Qarabağda başarıları ilə dünyanın diqqətini çəkən bayraqdar pualarının Ukraynada ehtimal olunan bir savaş zamanı aktiv rol oynayacağından ehtiyatlanan Rusiya açıqlama ilə çıxış etmişdi. Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Lavrov Türkiyə və digər ölkələri Ukraynanı təşviq etməmə məsələsində xəbərdar edirik demişdi. Türk diplomatik qaynaqları isə Lavrova cavab olaraq Rusiyada pul almaq istəsə onlara da satarıq bildirib. Yerli və milli müdafiə sənayesi məhsulları almaq istəyən ölkələr arasında ayrı seçkilik etmədiklərini bildirən qaynaq deyib. Oturub danışarıq, şərtlərdə anlaşa bilərsək, satarıq. Digər ölkələr kimi ön şərt qoyan bir ölkə deyilik. Pualar Rusiya və başqa bir ölkəyə qarşı deyil. Kim satın almaq istəsə, satarıq. Türkiyə 2019-cu ildə Ukraynaya 6 ədəd bayraqdar puası satıb. Son günlər Rusiya ilə yaşanan gərginlikdən sonra Ukrayna Donbas səmalarında bayraqdar pualarını uçurmuşdu.
Ermənistan həm Gürcüstanla, həm də Azərbaycanla siyasi, diplomatik, iqtisadi münasibətlərin inkişafına ehtiyacı duyur. Bunu Ermənistan Prezidenti Armen Sarkisyan Gürcüstana səfəri zamanı deyib. O bildirib ki, hazırda dalanda olan Ermənistan nəqliyyat yollarının açılmasında maraqlıdır. Amma bəzi çətinliklər mövcuddur. Yolların açılmasından əvvəl çoxlu addımlar atılmalıdır. Ancaq Ermənistanın həm Gürcüstanla, həm də Azərbaycanla daha fəal siyasi, diplomatik, iqtisadi münasibətlərin inkişafına ehtiyacı olduğu faktdır, deyə Armen Sarkisyan bildirib. Aprelin 17-sinə gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 17-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-13, gündüz 17-22, Bakıda gecə 11-13, gündüz 19-21 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunundan 762 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 70-80, gündüz 50-55% təşkil edəcək. Aprelin 17-sində Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 9-14, gündüz 23-28, dağlarda gecə 5-10, yüksək dağlıq ərazilərdə 2 dərəcəyə dək isti, gündüz 12-17, bəzi yerlərdə 20 dərəcə isti olacaq. Aprelin 17-sində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.